Hər vaxtınız xeyirli olsun dəyərli dostlar, xoş gördük sizləri. Xırdalan şəhərində bir dənə ev gəlib çəkirik siz üçün. Hə, qardaş da buradadır. Ha, salam. Dəyərli dostlarım. Salam, salam. Salam. Qardaşlarım. Qocaların dayısı. Qocaların dayısı. Az fikir verin bir gör nədir. Gör nə deyirəm. De. Qoy başlasın. Qoymaram. Qoy başlasın. Qoymaram. Dəyərli dostlarım. Dayımızın bir dənə qəşəng evi var burada. Hardadır? Düz ana prospektin üstündə. Düz prospektin üstü. Hər dəqiqə belə bir ev satışa çıxmır. Sənəd nədir? Sənəd mülkiyyət. Əla. Evimiz dörd daşdan ibarətdir. Düz dayanacağın qarşısı, sağ tərəfi A park, sol tərəfi prospekt, bütün dükanlar da burada. Savoyda bir dənə tanış elə. Önəmlisini deməsin ha. Qoşa daşla tikili. Qoşa daşla tikilib. Qiyməti də bilsən nə? Səbu dayının cibindəki puldan. Qiymət də əla qiymətdir ya. Həci gəl də Həci. Həci sən də gəl içəri bu otaqlardan başlayaq. Bax bura girdik, Bura girdik. Bura girdik, bax bura hol hissədir belə. Bura hol, Aha, sonra. bir dənə böyük Ha, sal. gəl gəl. Bir dənə Bunu sala çək. keçsən. Gəl bura. Əla, əla, əla. Ha, pərdələrinə qədər, lüstruna qədər qoyulub. Şəxsi tikili, özü üçün tikilmiş həyət evidir, 3 otaqlı, kupçalı. Xırdalan şəhərində bayaq Həci dedi. Ana yol var, prospekt, Heydər Əliyev Dəyərli prospektinə dostlarım, yaxın. Ağsaqqalımız zalı göstərdi. Özü balaca zalı böyük. Gəlin mən biraz uzun balaca otaq göstərim. Bir dənə də yataq otağı burada. Bütün oralarda istif oldu mən bildiyim. Bax burada bir dənə yataq otağı. 3 otaqlıdır. Doğrudan da zövqə uyğun təmir olunub. Gəl inşallah mətbəxindən tanış edək. Mətbəx mebeldə qalır. Yəni burada bir dəqiqə, bax mətbəx mebeli düz qalır. Bax keç bura. Buradan da pəncərəsinə bax açaq bir dənə. Məsafə də var, əla. Məsafəsi də var doğrudan da. Bax belə bir məsafəsi var. Bütün pəncərələrin qarşısı açıqdır. Keçək buradan. Həci, bunu sən təqdim elə də. Keç ora, sən təqdim elə, sən yaxşı. Dəyərli dostlarım, bu da bizim bir dənə yataq otağı. Bax görürsüz zövqlə təmir olunub. İsti pol, bütün mətbəxdir, koridordur, bir də desk otaq. Bunlar isti polla təchiz olunub. Bir də sanuzel. Gəl inşallah sanuzeli ağsaqqal təqdim eləsin. Samuz elə həmişə mənə versən. Bu da bunun sanitar qovşağı. Həm hamamıdır, həm də ayaq yolusudur. Qiymət. Qiymət. Dəyərli